Həzrət İsa'nın ölmədiyinə aid sübutlar. Quranda Həzrət İsa aleyhissalama kitabın, Tövratın və İncilin öyrədildiyi bildirilir. Quranda Həzrət İsa'nın ikinci dəfə gəlməsinə işarə edən məlumatlardan biri də ona Tövrat və İncillə birlikdə Quranın da öyrədilməsidir. Qovulmuş şeytandan Allaha sığınıram. O zaman mələklər dedilər, Ey Məryəm, həqiqətən Allah səni öz tərəfindən adı Məryəm oğlu İsa Məsih olan bir kəlmə ilə müjdələyir. O, bu dünyada da və ahirətdə də şan şöhrətli və Allaha yaxınlaşdırılmışlardan olacaqdır. O, həm beşikdə ikən, həm də yetkin sağında insanlarla danışacaqdır və salihlərdən olacaqdır. Məryəm dedi, Ey Rəbbim, mənə bir insan toxunmadığı bir halda necə övladım ola bilər? Allah dedi, Allah beləcə istədiyini yaradır. O, bir işin olmasını istədikdə, ona ancaq ol deyir, o da olur. Allah ona kitabı, hikməti, Tövratı və İncili öyrədəcək. Bu kitabın hansı kitab olduğu çox vacibdir. Eyni ifadə Maidə surəsinin 110-cu ayəsində də var. Qovulmuş şeytandan Allaha sığınıram. Allah deyəcəkdir, Ey Məryəm oğlu İsa, sənə və anana olan nemətimi xatırla. O zaman səni müqəddəs ruhla qüvvətləndirmişdim. Sən həm beşikdə ikən, həm də yetkin sağında insanlarla danışırdın. Sənə kitabı, hikməti, Tövratı və İncili öyrətmişdim. Quranda bildirilən digər ayələri araşdırdıqda, hər iki ayədə də keçən kitab ifadəsinin Quranı işarə etdiyini görürük. Ayələrdə Tövrat və İncildən başqa göndərilən son haqq kitabın Quran olduğu bildirilir. Həzrəti Davud əleyhissalama verilən zəbur da köhnə əhidin içindədir. Bununla yanaşı, Quranın digər ayələrində kitab sözü, İncil və Tövrat sözünün yanında Quranı ifadə etmək üçün istifadə edilmişdir. Qovulmuş şeytandan Allaha sığınıram. Allah, ondan başqa ilah yoxdur. Əbədi yaşayandır. Bütün yaradılanların qəyyumudur. O, sənə kitabı gerçək olaraq, ondan əvvəlkiləri təsdiqləməsi üçün nazil etdi. Tövratı və İncili də o nazil etdi. Biz sənə, özündən əvvəlki kitabları təsdiqləyən və onları mühafizə edən kitabı haqq olaraq nazil etdik. Kitab sözünün Qurana işarə etdiyi digər ayələr isə belədir. Qovulmuş şeytandan Allaha sığınıram. Həmçinin öz içərinizdən ayələrimizi sizə oxuyan, sizi günahlardan təmizləyən, kitabı və hikməti sizə öyrədən, ha belə bilmədiklərinizi də sizə öyrədən bir elçi göndərdik. De, Allah bu kitabı sizə təfərrüatı ilə nazil etdiyi halda, mən ondan başqasını mı hakim qəbul etməliyəm? Kitab verdiklərimiz bilirlər ki, o, həqiqətən sənin Rəbbin tərəfindən nazil edilmişdir. Odur ki, şübhə edənlərdən olma. Biz kitabı sənə yalnız ona görə nazil etdik ki, onlara ixtilafda olduqları şeyləri bəyan edəsən və mömin zamanı üçün doğru yol göstərən rəhbər və mərhəmət olsun. Sən bu kitabın sənə nazil olacağına ümid etmirdin. Bu ancaq Rəbbindən bir mərhəmətdir. Odur ki, heç vaxt kafirlərə arxa olma. Onlara oxunan kitabı sənə nazil etməyimiz onlar üçün kifayət deyilmi? Həqiqətən bunda iman gətirən adamlar üçün mərhəmət və ibrət vardır. Bu halda Həzrət İsa əleyhissalama öyrədiləcək üçüncü kitabın Quran olduğu və bunun da ancaq Həzrət İsa əleyhissalamın axır zamanda dünyaya gəlişində mümkün ola biləcəyi açıq şəkildə görünür. Çünki Həzrət İsa Quranın endirilməsindən təxminən 600 il əvvəl yaşamışdı. Buna görə də yaşadığı dövrdə Quranı öyrənməsi mümkün deyildi. Bunlarla yanaşı Peyğəmbərimiz sallallahu aleyhi və səlləm hədislərində Həzrət İsa aleyhissalamın dünyaya ikinci dəfə gəlişində Quranla hökm verəcəyini bildirməsi də bunun bir dəlilidir. Qırx il Allahın kitabı və mənim sünnəmlə hökm verər, vəfat edər. Bu ifadələrdən də aydın olduğu kimi, Həzrət İsa əleyhissalam yenidən yeryüzünə gəldikdə, Quranda bildirilən hökmlərlə hökm verəcək. Həzrəti Muhammed sallallahu aleyhi və səlləmin sünnəsini davam etdirəcək. Bu da ayələrdəki məna ilə tamamilə üst-üstə düşür. Şübhəsiz ki, ən doğrusunu Allah bilir. Bu ayələrdə diqqət ediləcək başqa məlumat da, Həzrət İsa üçün bildirilən ifadənin əvvəlki mövzuda olduğu kimi başqa heç bir peyğəmbər üçün bildirilməməsidir.
Məsələn, Həzrəti Musaya Tövratın indirildiyi, Həzrəti İbrahimə səhifələrin verildiyi, Həzrəti Davuda Zəburun vəhiy edildiyi Quranda bildirilir. Və ya peyğəmbərlərin öz dövrlərindən əvvəl indirilən kitablar varsa, bu kitabları bildikləri xəbər verilir. Lakin peyğəmbərlərin heç birinə öz dövrlərindən sonra indiriləcək bir kitabın əvvəlcədən onlara öyrədildiyi xəbər verilmir. Özündən əvvəl indirilən, özünə vəhiy edilən və özündən sonra indiriləcək kitabı bildiyi xəbər verilən tək peyğəmbər Həzrət İsa'dır. Bu da Həzrət İsa'nın təkrar yeryüzünə gələcəyinin və ikinci dəfə gəldikdə özündən sonra vəhiy edilmiş kitabla, yəni Quranla hökm edəcəyinin işarələrindən biridir. Ən doğrusunu Allah bilir.